Beynəlxalq humanitar təşkilatlar avqustun 31-də poliomielit peyvəndinin birinci mərhələsinə başlayacaq. Bu barədə Fələstin Qızıl Aypara cəmiyyəti məlumat yayıb. Məlumata görə bu müddət ərzində 640 min uşaq peyvənd olunacaq. Bir sıra beynəlxalq və yerli təşkilatlarla birgə həyata keçirilən peyvənd kampaniyası 2024-cü il avqustun 31-də başlayacaq və 7 gün davam edəcək. Peyvəndləmə Qəzza zolağında 640 minə yaxın uşağı, eləcə də Xan Yunis və Hərəfaxda 200 min uşağı həyata edəcək deyə məlumatda bildirilir. Cəmiyyət artıq Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondundan peyvəndləri saxlamaq üçün 4 xüsusi soyuducu alıb. Fələstin Qızıl Aypara cəmiyyətinin anbarları Xan Yunis və Rəfahda preparatın əsas saxlama məntəqələri olacaq. Qeyd edək ki, avqustun 16-sında Fələstin Səhiyyə Nazirliyi Qəzza zolağının mərkəzində 10 aylıq körpədə ilk təsdiqlənmiş poliomielit halının qeydə alındığını açıqlayıb. Bundan bir neçə saat əvvəl Ümumdünya Səhiyyə Təşkilatı və Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondu ilə birgə bəyanatda Qəzzada avqust sonu və sentyabr aylarının poliomielit əleyhinə 2 fazalı peyvənd kampaniyası barədə elan etmişdilər. Birləşmiş Millətlər Təşkilatının baş katibinin rəsmi nümayəndəsi Stefan Yujarik avqustun 27-sində bildirib ki, Birləşmiş Millətlər Təşkilatı Qəzza zolağında peyvəndləmənin aparılacağı 11 tibb mərkəzində hazırlıqlara başlayıb. Onun hesablamalarına görə 10 yaşa qədər 640 mindən çox uşaq peyvənd ediləcək.